Salam dostlar, xoş gördük hər birinizi. Uzun bir aradan sonra mən yenidən sizinləyəm. Bu dəfə sizlərə yenə maraqlı bir video ilə gəlmişəm. Belə ki, YouTube'da bildiyiniz kimi YouTube'da qulaq astığımız musiqilərə, baxdığımız kinolara proqramdan çıxdıqdan sonra baxmaq olmur və yaxud da musiqiyə qulaq asmaq olmur. Gördüyünüz kimi indi mən öz kanalımda bir video açıram sizlərə göstərmək məqsədi ilə. Çıxıram ekrandan, amma həmin musiqi dayanır gördüyünüz kimi. İndi necə eləyək ki, həmin musiqi və yaxud da həmin kino arxa planda işləsin. Bunu sizə başa salacağım. Çox asandır bunun yolu. Diqqətlə baxın. Mütləq sizdə də olacaq. Bu həm iPhone-larda olur, həm Android-lərdə olur. Hal-hazırda əlimdə iPhone telefon olmadığı üçün göstərə bilməyəcəm təəssüf. Amma məncə iPhone işlədənlər bu videoya baxsa, onlar da biləcəklər necə etmək lazım olduğunu. Mən Chrome-a daxil oluram dostlar. Chrome-a daxil olduqdan sonra YouTube-u açırıq və buradan axtarış yerinə istədiyiniz musiqini və yaxud da kinonu yazırsınız. Mən indi təlif haqqı almamaq üçün öz kanalımdakı musiqilərdən birini, videolardan birini açacağım. Əl işi olan bir videomu açdım. Gördüyünüz kimi. Burada əsas məsələ nədir dostlar? İndi onu sizə başa salacağım. Mütləq şəkildə bunu etməlisiniz. Ekranı biraz aşağı sürütləyirsiniz. Və burada 3 nöqtə var. Buna vursunuz. Və masaüstü sitesi. Buna vururuq. Bu nədir dostlar? Bu sizin telefon ekranınızı kompüter ekranı kimi eləyəcək. Yəni elə bil ki YouTube-a kompüterdən daxil olmuşsunuz. Bu formada olacaq. Yenə həmin videolardan birini seçirəm mən. Video gedir buradan və mən ekrandan çıxıram. Ekrandan çıxdıqdan sonra gördüyünüz kimi səs dayandı. Neyinirəm dostlar? Ekranı yuxarıdan aşağı sürürəm. Və gördüyünüz kimi həmin video burada gedir. Buradan oynat tuşuna vururam və həmin səs buradan gedir. Eyni formatda istəsəniz kinoya, istəsəniz musiqiyə də bu formada baxa bilərsiniz. Yəni dayanmayacaq. Hətta onu da qeyd edeyim ki, dostlar, telefonunuz kilid ekranında olsa belə, yəni telefonunuz sönülü formada olsa belə, həmin musiqi, həmin kinonun səsi arxa planda gedəcək. Yəni dayanmayacaq. Və istəsəniz əlbəttə ki, bütün proqramlara daxil ola bilərsiniz. Bu donmayacaq sizdə. Bütün proqramlara rahatca daxil olub işinizi görə bilərsiniz əlbəttə. WhatsApp-a da daxil olmaq olur, qaleriyaya da daxil olmaq olur, şəkildə seçmək olur. Bu formada hələ ki məndən bu qədər idi dostlar. Nəsə sualınız olsa yorumlar bölməsində yaza bilərsiniz. Sağ olun, hələlik.